Şimdi tamamlayın. Bir de 10. bölmeden, yani tekrar bölmeden demiştim ki 40'a kadar işleyin. 40'tan da tarafını bugün işleyeceğiz. Eyni zamanda da bugün 10. bölmeden başka bir mevzu geçmeyeceğiz. Gelen ders inşallah 11. bölme cadvelleri, grafikleri geçeceğiz. Allah korusun. Onda başlayın. Sizin de 9. bölmeden kalan sorular bilin, onu bitireyim. Hangi sorular kaldı 9'da? 80. 80 sonra 90. 90, 70 kaç eşittir? 79. 79 sonra 74. 74 var yine. 74 sonra Ben bir de 89 on 94. 89, 91 başka? Mehmet bir yok, bir yok. 4, 94. 94. Aha, tamam. 94, tamam. Sonra 87. 96 87. ile 98 var idi bende. 96, 98. 100. Sonra 100, tamamdır. Başka? Fikirleşin, bakalım. Ben de 97 var idi bir de. 97 var. Sonra kalmak kimiler? Kalmaksa başlayalım da. Demeli. Tamam. Önce başlayalım da 70'lerden. 74'te göre nerede sualda? 74'le bağlı bir sual yazmıştık diye hatırlıyorum. Hatta 16. sualın eynisi de. K7 üstüne geldi. KNM. Beraber de yazıp D 3 K O M. Bize değil D'ni tak. Yanımızdansa 16. sualda da diyordu ki M'i tak. 16. sualda da bunun eynisini yazıp soruşturdu M'i tak. Biz D'ni takmak için önce M'i taparız da düzdür. Kireşim ki M ile D'nin cemi bura 4 rəqəmindən 2 tane 4 rəqəmli ədədin cəmindən 5 rəqəmli ədəd alınıbdır. 7 ilə N topladı D aldı, K ilə N topladı 3 aldı, N ilə K'nı topladı K aldı, tutalım ki. İndi deyirəm N ilə D'nin cəmindən 10 alar, 20 alar, neçə alar burada? N'imiz ancaq neçə rəqəm ala bilər? Hansı rəqəm ala bilər? Nə fikirləşirsiniz? Millət. Bir. 1. Niyə? Səbəbini açıqlaya bilərsən. Çünkü en demeli en büyük dört adetli adetleri birbirine toplasak Güzel. bir 20 mine hiç çatan değil. Ona göre de bir olmuyor. Tamamdır. Arzu. Tam razı. Yani iki tane en büyük rəqəmi belə toplasam, hiç vaxt 20'ye gelip çatabilmem. Eləcə onların içerisinde oynayacağım. Demek ki M'imiz ancak bir olabilir. M'in yerine geldim bir yazdım. 7 ile birinci əmri de elədi 8. Ve sonra burada da bir. Aydın oldu bu iki sualımız. Aydındım. Aydın. Allah. Keçi 79. sualımıza. 79'dan inipti. A, C, 5. Çıxılsın. C, 2, C. Alınıbdı. 7. Düz suala baxıram da. Dedim. Yox, düz suala baxmam. Muhteşem. A, C, 5. 9, 8. C. Toplayıp A, B, 2, 1. Aha. Deyirəm ki, 5 ile 9'un cəminə ne var burada? 5 üstə gəl 9'dan. 14. Elde var 1. İndi deyirəm ki, A gördüyüm yerə 4'ü yapıştırdım. A 4'tür. C neçə ola bilər millət? Yetti. Yetti. A, C. İndi niyə 8 olmadığını da açıklayarak. C'yi 7 yazsam, 7 üstüne gel 8, 15 ama elde var 1, 16. Elde var 1, 4 üstüne gel 7, 11, elde var 1, elde 12. 12. Eğer C'nin yerine 8 yazsaydım, C 8, C 8. Ah, o elde var 1 söhbəti var idi. 5 ile 9'un cəmi 14, elde var 1, tamam. Ama 8 üstüne gel 8, 16, elde var 1, 17. Yine elde 1 olardı. O zaman da 4 ile 8'i toplayıp 12 yok, 13 yazmalı olardı. Demek ki biz C'nin yerine 8 yok, ancak 7, 7 koyabiliriz. Onda da B'miz neçə alınır? 6.
Onu da deyəsən hamısını tapdıq. A, B, C-nin cəmi istəyir. A-mız oldu 4, B-mız oldu 6, C-mız oldu 7. Və sağım, bu da oldu 17. Aydın da 79. Elə aydın. Hala. Sonraki sualımız. Baxaq. Bunlar getdi. Baxaq 80-ci sualımıza. A, B, C, çıxılsın D, 4. 9, 7, 2. Deyir, hamısının cəmini tap. Tapa. Deyirəm ki, C-miz neçə ola bilər? Millət, nəfkir əkirsiniz? 3. C, 3. Razı. 3-dən 4-ü çıxartdım 9. Yəni, 13-dən 4-ü çıxartdım əslində. Yaxşı, sual verim sizə. A-mız neçədə yara bilər? Yəni, A-ya hansı qiymətlər qoya bilərəm ancaq? Nəfkir əkirsiniz? 1, 2. 1, 2, deyilmi? 2, 3. Sən 200 bir şey qalmaq. Məsələn, 2 ola bilər. Tutam yaxşı, 3 də nəzərimizdə tutaq. Deyirəm ki, A-mız 2 olsa, deyirəm ki, B-dən deyini çıxardığında 7 qalmalıdır. Düzdür? Nə qoya bilərəm ancaq? 9, 2. Amma deyirəm, əgər A-mız 2 olsa, D-yə də 2 verəmirəm də, düzdür? 4, 7 ola bilər. 8, 1 olsa olmaz. Hə, o da olar. Olar. 2-dən heç nə götürməmiş olaram, 2 olduğu kimi qalar. 8-dən də 1 çıxardaram, olar 7. Ha, tutalım ki 3 yazsaq, millət, tutalım ki 3 yazdıq. Axı, biz dediyi hərflərin hər birinin rəqəmi bir-birindən fərqli olmalıdır axı. 3 desən C-miz də 3-dür. Ona görə A-ya 3 demirəm, A-ya 2 deyirəm. B ilə D-yə də mən əslində 9-dan 2 yaza bilərdim çıxanda, çünki 7 qalacaq. Amma dedi, yenə rəqəmlər bir-birindən fərqli olmalıdır. Deməli, D-yə 2 də demədim, D-yə 1 dedim. 8-dən də 1-i çıxarsa, qalar 7. Bizdən deyir, hamısının cəmini tap. 2 üstə gəl, 8 üstə gəl, 3 üstə gəl, 1. Bu da eləyən neçə? 14. Aydın oldu? Müəllimə, orada B 9 olmalı deyildi. Deyirəm ki, əgər mən B-yə 9 desəm, orada birini 12-ə verir yaxın. Tam razıyam. Cəhəzir, pardon. 9-dan 1-ini göndərməliydi, yaxın, mən bunun nəzərindən qaçırdım. 3-dən 4 çıxarda bilmədiyimiz üçün 13-dən 4 çıxartmalıyam, cavabda 9, 8-dən 1 çıxardaram 7. Səhvimi düzəltdiyin üçün təşəkkür. Belə, 9. Aydındır? Aydın oldu uşaqlar. Deməli, 87 əslində şifaya baxa bilərik. Nəticəmiz hansı rəqəmdən qutarır 87-də? Ən son, nəticə hansı rəqəmdən qutarır? 2 ilə. Düzdür? Nəticə 2 ilə qutarır. Mən də fikirəşim. Görəsən, 7-ni hansı rəqəmə vursam nəticəm 2 ilə qutarar? 6. Və salam. Sual bundan ibarət. 87-də fikirəşirəm ki, 7-ni hansı rəqəmə vursam sonu gəlib 2 ilə qutarar? Ancaq 6. Və salam. Aydındır. Şifahi bir sualdır. Sonra 87-dən sonra baxaq 89-a. 89-da da bizə A, A, B. Üstə gəl A, B, B. B, B, A. B, A, A. 0, 1, 1, 1. Bizə deyir A, üstə gəl B-ni tap. Tapaq. Baxaq görək. B, B, A, A. Nə var əlimizdə? 2, B, üstə gəl, 2, A var. Düzdür. Eyni şəkildə orta sütunda da A, A, B, B. 2, B, 2, A. Keçdik başdakı sütuna. A, A, B, B. Eləcə mən hər üçündə də 2 A-dan 2 B-ni topluyuram. Yaxşı, belə bir sualda bizim hər yolumuz necə olurdu? Əgər 2 A, 2 B-mizin sonu 0-la qutarırsa cəmi. Yazırdım sonu 0. Yaxşı, bəs 20, yoxsa 10 olduğunu necə tapırdıq? Hara gəlib baxırdıq? Hara gəlib baxırdıq? Birinci ədədə baxırdı. Birinci rəqəmə baxırdı. Əla. Deməli, baxdıq ki, başında 10-dur. Yəni, başında 1-dən. Deməli, mənim 2A üstə gəl, 2B-mizin cəmi 10-a bərabər. Həqiqətən də görə uyğunluğumuz alınır. 2A, 2B-nin cəmi 10. Əldə var 1.
2A, 2B'nin cəmi 10. Əldə var 1, elədi 11. Yenə əldə 1 var. 2A, 2B'nin cəmi 10. Əldə var 1, elədi 11. Deməli, mən buradan A üstə gəl B'nin 5 olduğunu tapa bilərəm. Aydındır. 89 aydın oldu. Millət, bugün niyə səsiniz çıxmır? Uşaqlar, aydın oldu. Bəli. Bəli. Tamam. Devam edeyim. Təsbih çıxsın. Devam edeyim 90-cı sualla. 90-da ne yiyibdi? L, L bölüb K'ya nəticədə K, K alınıbdı. M, M'i L bölüb nəticədə K, K alınıbdı. K üstə gəl L'i tatlayıb. Yazatmıyorum. K üstə gəl L bərabər də sual işarəti. Fikirləşirəm ki, L'i K'ya bölündə nəticədə K, K alınıbdı. Eyni şəkildə M'i də L'i bölündə K, K alınıb yenə. Mən fikirləşirəm ki, nə qoya bilərəm bunun yerinə? Yəni, L'i K'ya böləcəm, nəticədə K, K ilə alınacaq. Məsələn, rəqəm qoyaq. 44-ü 2-yə bölərəm, olar 22. Sonra deyirəm ki, L 4-dür, K'da 2-2-dir, düzdür. Mən deyirəm, onda M'in yerinə neçə qoyum ki, L'ə 4-də böləndə 22 qalsın. 8, 8. Bəs tamam. İndi fikirləşə görə başqa bir rəqəm qoysaydım alınardı mı? Başqa bir rəqəm qoya bilərdim 9. Tutalım ki. 9, 9. Böldüm 3-ə, alındı neçə? 33. Sonra fikirləşirəm ki, əgər mən elə 9 desəm, M-in yerinə hansı rəqəmi qoyum ki, böləndə də 9-a, nəticədə yenə 33 alınsın. Elə bir rəqəm qoya bilmərəm. Deməli, mən ancaq hansı rəqəmləri işlədə bildim? Elə 4 dedim. K'ya 2 dedim, M'ə də 8 dedim. K'nın yerinə gəldi yazdım 2, L'in də yerinə gəldi yazdım 4. Cəmi elədi neçə? 6. Aydındır? Bəli. Deməli, keçdik 94-cü sualımıza. K, L, L, M, L, M. Cəmi eləyib K, L, M. Bizdən soruşur K, L'nin cəmi neçədir? Bunu iki üsulla eləmişdi yadınızdadırsa. İlk başda görürəm ki, L, M, M'in cəmi M'lə qutarıb nəticə. Deməli, nəyinə nəyin cəmi ona bərabərdir? L'lə M'in cəmi. Ay, stop, razı. L'lə M'in cəmi olur. Sonra fikirləşirəm ki, K, L, L. Burada nəyinə nəyin cəmi nəyə bərabər olunaq? Kayla Elin. 9. 9. Kayla Elin cəmi 9. İndi fikirləşək görə burada K'nın alabiləcəyi qiymət ancaq nə ola bilər? Məsələn, Elin Elin cəmi 10. Üstünə də M gəldim. 10 neçəsə M elədim burada. Əldə var 1. Sonra deyirəm ki, Kayla Elin cəmi 9. Üstünə L tutalım ki, ən maksimum rəqəmi qoydum 9. 18. Əldə var 1. Yenə 19 eləyək. Yenə mən 200-lərə çıxa bilmərəm. Eləcə 100-lərdə qalacağım. Deməli, K'nın alabiləcəyi qiymət hansıdır? 1. K'mız oldu 1. K'mız oldu 1. L oldu 8. L oldu 8. M də oldu 2. Bizə deyir, bunların cəmini tapdı. Tapaq. K'yə 1 tapdıq. L 8 tapdıq. M də 2 tapdıq. Nəticə nəyə bərabər oldu? 11-ə. Bir digər üsulumuz isə, fikirləşdim ki, burada K, L, M, L, M. 2 dənə L-əmiz var. Nəticədə də K, L, M alınıbdır. Buradakı bir dənə eləmi gətirərəm, aşağıda çıxardaram. Çıxarda bilərəm də, yəni belə fikirləşin, 154-dən gəlib 54 çıxardıram. Belə düşünün. Gəlib çıxarsam nədə olar? KL üstə gəl, bu eləm. Bərabər olar K 0-0-a. Razısız məndən? KL-dən eləmi çıxartdım, M-dən eləmi çıxartdım 0, L-dən eləmi çıxartdım 0, qaldı burada K. Yaxşı deyirəm, L-dən eləmi cəmi nəyə bərabərdir? Sonu 0-dan qutardığına görə. Yenə. Ona bərabərdir. Yaxşı. K-mız nəyə bərabər olar? Bir 74-cü sual. 4 rəqəmli 2 ədədin cəmi 5 rəqəmli ədəd alınırdı. M nə ola bilər ancaq? Eyni məntiq. 2 dənə 2 rəqəmli ədədi topladım, 3 rəqəmli ədəd alındı. K ilə N-in cəmi ancaq hansı qiymətlər aralığında ola bilər? K nə ola bilər? K neçə ola bilər? 1 ola bilər. Aso, K ancaq 1 ola bilər. K'ya da 1 tapandan sonra deyirəm, K eləmin cəmi neçə olar? 13-də gəl 1, nəticə 11. Hansı üsul asan gəlirsə, onu tətbiq edə bilərsiniz. Aydın oldu 94. Bəli. Həla. Keçdik 96, 97, 98-ə. Bu 3 sual ardıcıl baxaq.
AB 2 böl AB'ye. Neticede ne anlar? Qalxan bir yerdə cəmləşdir. Deyirəm ki, başlayaq. AB böləyə birinci. Ya da istəyirsiniz rəqəm verim. Baxaq, heç fərqi yoxdur. Birinci hərf kimi baxaq, hərf kimi çətin gəlsə rəqəm verib baxaq. AB'nin içində AB'dən bir dənə var. Gəldim çıxdım AB'ni. Qaldı 0. Bir şey yoxdur. A'nı düşürdüm aşağı. A'nın içində AB'dən var. Hətta 0-ı silib başınız qarışmasın. A'nın içində AB'dən var. Yox. Deməli bir dənə 0 yazdıq. Sonra B'ni düşürdüm aşağı. İndi deyirəm AB'nin içində AB'dən var. Var. Bir dənə var. Yenə AB'dən AB'ni çıxartdım. Qaldı 0. 2-ni düşürdü aşağı. 2-nin içində var bu AB'dən. Yoxdur. Düzdür. Qaldı 2 olduğu kimi. Qaldı. Yəni 2-yə başqa bir şey düşürdə bilmirəm. 2-nin yanında qaldı. Onda deyirəm ki, nə edərəm? Bununla deyir, nəyi topla? Bu ikisini topla deyir. Min 10-la 2-ni topla. Toplayaq. Min 10, 2 eləyər. Tutalım ki, bu şəkildə çətin gəldi, rəqəm verib baxa bilərsiniz. Məsələn, 34, 34 qoyarım. 34, 34, yanında da 2. Bölərəm 34-ün özünə. 34-ün içində 34-dən bir dənə var. Çıxartdıq 34-ü, qaldı 0. 3-ü düşürdüm aşağı, 3-ün içində 34-dən yoxdur. 0-ı yazdıq, 4-ü düşürdük. 34-ün içində 34-dən bir dənə var. 34-ü çıxartdıq, qaldı 0. 2-ni düşürdüm aşağı. 2-nin içində 34-dən var, yoxdur. 0-ı yazdıq bura, yox, qaldı belə. Burada ədədimiz alındı, burada da qalıqımız alındı. Natamam qismət, bu da qalıq. Bu ikisini cəmi deyəm, yenə 1, 10, 2. Aydındır? Bəli, müəllimə. Deməli, 96-da getdi, gəldi 97-yə. Neyini 97-də? A, B-ni 17-yə böldü. Nəticədə K tapdı. Qalıq 6. S, D-ni 17-yə böldü. M, qalıq 15. A, B. Sonuç yox, bitirdi. Bu da qalıqdırı sual. Bizdən qalıqı soruşur bu sualda. Buna iki cürdə baxa bilərik. İstəyirsiniz rəqəm kimi baxaq, istəyirsiniz riyazi hesablama kimi. Birinci məntiqi yolunu deyək, ondan sonra riyaziyə baxaq. Fikirləşirəm ki, AB-dən, yəni AB 2 rəqəmlə ədədindən, SD 2 rəqəmlə ədədini çıxartdığına görə AB-miz daha böyükdür. Durub mənfilərlə işləməyəkdir. Bu deməli böyükdür. Mən deyirəm ki, onda N-lə K-ya elə qiymətlər verim ki, elə rəqəmlər verim ki, M-ə bir qiymət versəm, ondan biraz böyükdə K-ya verim ki, AB-miz böyük bir dəyər alınsın. Yəni, iki rəqəmlərdə də olaraq SD-dən böyük alınsın. Məsələn, ən balaca rəqəmimdən başlayıram. M-ə tutalım 1 verirəm. K-ya deyirəm ki, 1-dən biraz böyük bir rəqəm verir. Məsələn, 3 deyirəm. M-ə 1 desəm, SD-miz neçə alınacaq? 32. Bu getdi. Gəldim K-ya 3 dedim. 51, yanda da 6-nı əlavə elədim. Elə də 57. İndi yerinə qoyub yazıram. Deyirəm ki, AB-miz 57, SD-miz 32. Bölürəm 17-yə. Burada nə qaldı? Burada qaldı 25. 25-i 17-yə bölsək, T1 olar, yəni bir dəfə var. 17-ni çıxarsam, qalıq-qalar neçə? 8. Ürəyiniz hansı rəqəm cütlüyünü istəyirsə qoya bilərsiniz. Məsələn, M2 demək istədiniz. Məsələn, K-yə indi ondan biraz böyük dedi, AB, SD-dən böyük olsun deyə. K-yə tutan 4 dedisi. Ya da kefli istədi 5 deyək, fərq eləməz. Deyirəm ki, M-imiz əgər 2 olsa, fikirləşirəm 34, 15 üstünə gələrəm, olar 49. Keçsin bu tərəfə. K-yə 5 desəm, eləyər 85, AB-miz eləyər 91. İndi fikirləşirəm ki, AB-dən SD-ni çıxardıq. 91-dən 49 çıxardıq. 91 çıx 49, böl 17-yə. Nəticə nə qalar? 2 burada qalar. 8, 4, 42. 17-də burada. 42-nin içində 17-dən 2 dəfə var. 2 dənə var. 34-ü çıxartdıq. Yenə qalıqda neçə qaldı? 8. İstənilən rəqəm cütünə baxdığınız zaman M balaca, K-mız biraz M-dən böyük şəklində baxdığınız zaman nəticəmiz hər zaman 8 alınacaq. Yaxşı, bir də riyazi üsuluna baxaq. Məntiqi üsul aydın oldu? Məntiqi üsulu. Bəli. Bəli. Bir də riyazi üsuluna baxaq. Riyazi üsulu da ağrınızda olsun. Rəqəmləri siləyək. Deyirəm ki, AB 2 rəqəmlə ədədimiz nəyə bərabərdir? Yazıram ki, 17 vurulsun. K üstə gəlirsin 6. Keçdim bu tərəfə. SD də bərabərdir.
7 vur M. Üstə gəl 10. 15. İndi deyirəm ki, AB-dən CD-ni çıxardır orada nəticədə bizdən istədiyi sualda. Bunları tərəf-tərəfə çıxartdım. Əlimdə qaldı AB çıx CD. İki rəqəmli ədədləri. Alında 17 K çıxılsın 17 M. Birbaşa 17-ni mötərizə xaricində çıxardıram. K çıx M yazıram. Çıxılsın 9. Bəs sağ ol. İndi gəlirəm bura. Deyirəm ki, həmin bu dəyəri, həmin bu alınan nəticəni 17-yə bölməliyəm. Yəni 17 K çıx M çıxılsın 9 bölməliyəm 17-yə. Burada da burada dediyimiz tək-tək rəqəm verir ya. M-ə bir rəqəm, K-ə bir rəqəm. Burada isə artıq bu nəticədə K çıx M-ə bir qiymət verirsiniz. Yəni K çıx M-ə 2-də deyə bilərsən, 1-də deyə bilərsən, 4-də deyə bilərsən, 5-də deyə bilərsən. İstənilən dəyəri K çıx M-ə verirsən artıq. Məsələn, K çıx M-imiz 2 olsa, 17 vur 2 eləyər 34, 34 çıx 9, 25, 25-i 17-yə bölsək, yazın hətta burada, 25-i 17-yə bölsək, qalıqda qalar 8. Tutalım ki, K çıx M-ə 2 demək istəmirsən, 4 demək istəyirsən. 17 vurulsun 4, eləyər 68. 68-dən 9 çıxardarsan, eləyər 59. 59-dan içində 17-dən neçə dənə var? 3 dənə var. 51, yenə qalıqda neçə qalar? 8 qalar. İstənilən rəqəmi verirsəz, K çıx M-ə. Nəticə yenə neçə alınacaq qalıqda? 8. Aydın oldu? Biraz çəkəm, siz də görə bilərsiniz. Aydın. Keçək bir də 98-ci sualımıza. Silə bilərəm bunu? Bəli. Tamamdır. 98-dən eləyir. Yazıb ki, ABC-ni vur YK-ya alınacaq 1, 2, 3, 4 rəqəmli ədəd. C, B, A. Bir nəticəni tap. Bizə də bir neçə dənə şərt verildi. Deyir ki, K A-dan 4 dəfə böyükdür. Yəni, K-mız bərabərdir 4 A-ya. Sonra deyir ki, A B-dən 2 dəfə kiçikdir. Yəni, B A-dan 2 dəfə böyükdürsə, deməli yazaram ki, B bərabərdir 2 A. Sonra bir deyir ki, C isə K ilə A-nın fərqinə bərabərdir. C-miz dediyim, K ilə A-nın fərqinə bərabərdir. K-mız 4 A-dır. A-da çıxardaram, qalar 3 A. Yəni, C-miz olar 3 A. 3 A. Bu getdi. Bunların hamısını tapdıq. İndi məsələ burasında ki, biz A-ya hansı qiyməti verəcəyik də? Gəlin bir dənə yeni tapaq görək, nə tapırıq yeni? A, B, C-nin K-ya budur. K vur A, B, C. Nəticədə 4 rəqəmli ədəd alındı. K-nı hələ ki bilmirəm. Amma görürəm ki, yeni A, B, C-yi vuranda nəticədə yeni A, B, C alındı. Və sonda Y-miz neçədir? Y orada 1 olur. Bəli, aydın. Y oldu 1. İndi mənə sual verin. A-mız burada hansı 2 rəqəm qoya bilərəm ancaq A-nın yerinə? A-nın yerinə hansı 2 qiyməti qoya bilərəm ancaq? 2 ilə 1-i qoya bilərik. Ay, niyə 3-ü qoya bilmərik məsələn? Nərmin? 2 rəqəm. Çox qalandır. Ha, 2 rəqəm neçə bilir? Ay, 4 vur 3, 12. Bizə rəqəm lazımdır. Tək rəqəm lazımdır. Deməli, A-nın yerinə 3 qoya bilmərəm. A-ya deyirəm ya 1 qoyaram. Ya da 2 qoyaraq, mən də razı. Amma burada bir dənə də şərt var. Deyir, rəqəmlər bir-birindən fərqli olmalıdır. Onda mən A-ya 1 deyə bilərəm. Xeyr, ancaq onda 2 olacaq. Məsələn, 1 getdi, A-ya ancaq 2 deyirəm. A-mız 2 olsa, yazdıq A-ya 2. K-mız oldu neçə? A-nın yerinə 2 yazdı. K-mız oldu 8. Sonra B-mız oldu 4. C-mız oldu 6. Məsələn, ilk gəlin yerinə yazıram. Deyirəm ki, 2... 4, 6, vurulsun 8, burada da 1. Yazan, 8-i 6-ya vursam 48, əldə var 4. 8-i 4-ə vursam 32, 36, əldə var 3. 8-i 12-yə vursam 16, əldə var 3, elədə 19. ABC-ni də bilirik ki, 246-dır. Toplayaq tərəf-tərəfə 8, 2, 3, 4, 4. 4428. Aydın isə birdən də 98-dən bağlı belə bir şey deyim ki, cavabla da belə getmək olardı ki, işçi tutan bunların heç bir ağlınıza gəlmədi və belə bir sual qarşınızdadır. Nəticələrə baxam dənə variantlara. Hamısının sonu 5-lə qutarır. Hamısının sonu tək ədəddir. 5. Səncə A variantı 8-lə qutarırdı. Mən də deyirəm ki, əgər bizə şərtdə deyirsə ki, K-mız A-dan 4 dəfə böyükdür, yəni K bərabərdir 4 A-ya. 4 A-ya. Mən deyirəm ki, baxın, K-mız əgər 4 A-ya bərabərdirsə, C-mizdəki 3 A-ya fərq eləməz. Fikirləşirəm ki, mənim
4 ayı, 4 anı 3 aya vuranda nəticənin tək ədəd alınma ehtimalı var. İşin içində 4 var. Yəni, mən 4-ü nəyəsə vursam, söhbət tək ədəd alına bilər, ancaq cüt ədəd alına bilər də, tək ədəd alınma ehtimalı yoxdur. Onun nəticəmizdə elə A variantını götürürüz ki, sonu 8-dən qutarım və son, deməli A variantını. Amma nəyə əsasən gördük? B, C, D, Y-nin hamısı tək ədədlə qutarırdı ona görə. Aydındır? Bəli, məlmə. Bir də keçək, axırıncı 100-cü sualımızdır. Ondan sonra da keçək digər bölməmizə. Yüzdə nə deyir bizə? Yüzdə cavab olan olur. Necə? Cavab ondur. Cavabı bilmirəm. Tapmasansa bir yerdə baxaq onu belə. İzah edə bilərəm. Əlbəttə izah edə bilərsən. Bir dənə yazım tutarım sən bir. 6, 9, alınıb A, 1, 0, C və 1. Belə bir şey alınıbdı. Aha, düz köçüldüm mən. Hə, buyur. Deməli, 8-i 7-yə vuranda əslində mənə bir ki, 56 eləyir. Aha. Amma bir deyəm. Elə bir ki, 2-nin 7-yə vuranda əslində 2-nin 7-yə vuranda 4 eləməlidir. Orada bir başda qalır. Aha. Yəni, belə baxanda bir başda qalır. Deməli, elə bir ki, 7-nin 3-ə vura bilmərik. Çünki orada 2 olacaq. Ona görə burada ödəməyəcək. Ona görə də 4 aldıq deməli, orada da A4-dür. Elə əslində də bula qoyanda alınır. 7 üstə 4, 1, orada 1, üstə də başda 1, onu da qoyanda 3. Deməli, C-də 3 olacaq, çünki 1 başda olacaq, 7 üstə 4, 11, 3 üstə 6, 9, buradan da ucu gedəcək 1-1. Kəsələn, tamamilə razı Mikayəl, tam razı. 1 Mikayəlin dediyi kimi tapa bilərik A-nı 4? Deyim, qoy Mikayəlin dediyini mən öyrə təkrar edeyim. Deyir ki, 7-ni 8-ə vuranda 56 edir. Normalda mən 7-ni 8-ə vurur, bura 6 yazmalıydım, 5-də yaxda deməliydim. Amma görürəm ki, 7-ni 80-ə 57, yəni 7 ilə qutarıb nəticəm. Yaxşı, 56 anlam bir şey 57 yazmışamsa, deməli, bir əldə var imiş. Ki, nəyəsə vurmuşam, nəticədə bir əldə var demişəm. O da deyirəm ki, 7-ni nəyə vursam, əldə də var 1 deyə bilərəm. Ancaq 2-yə vursam, 7-də vur 2, 14, əldə var 1, yazaram bura 14-dür. Sonra da deyirəm, A-mız 4 olar, 7-də vur 2, 14, əldə var 1, 7-də 80-ə vuraram, 56, əldə var 1, 57 deyə. Burada da nəticəmi taparam. Bir də A-nı 4 tapmağın digər bir tərəfdən baxmaq da ki, belə olar ki, A-nı A olduğu kimi yazıbdır. 7-dən üstünə A gəlibdir, sonu 1-dən qutarıbdır. A-mız ancaq 4 ola bilər. Yəni, 7-dən üstünə nə gəlsəm, sonu 1-dən qutarar, yəni 11 alınar, sadəcə 4 olsa. Ona deyirəm, 7-dən üstə gəl, 4 eləyər 1, yəni 1-dən qutarar, 11 eləyər. A-nı həm Mikayəlin dediyi kimi buradan tapa bilərik, 7 vur 8 söhbətindən. Həm də ki, 7 üstə gəl, A bərabərdir 1. A neçə olsa 1-lə qutaraq, bu məntiqdən tapa bilərik. A-nı konkret tapdıq ki, A4-dür. A4, A4. B-ni də tapdıq ki, 7-lə nəyə vursaq, sonu 4-lə qutaraq, 2-yə vursaq. A4, B2, indi hesablamaya başlaya bilərik. 7-ni 2-yə vurdum, 14, əldə var 1. 7-ni 8-ə vurdum, 56, əldə var 1, elədi 57, əldə var 5. 7-ni 4-ə vurdum, 28, əldə var 5, elədi 33. Bəs salam. Onda biz hamısını tapdığımıza görə bizdən nə istəyir? A üstə gəl, B vurulsun, C-ni istəyir. A-nı tapdıq ki, 4-dür. B-ni tapdıq 2-dir. C-ni neçə tapdıq? 3-dür. Deməli, 4 üstə gəl, 2 vur 3, o da ilər 6. Nəticəmiz alınlar neçə? 10. Aydındır, tam ya. Lab əvvəllərdən də baxın, haradasa sual qaldı mı? Heç problem deyil, baxaq hamısına. Baxsın hamı, kitabçaya. Baxma sözsüz, mən geç qoşum. 96-ya baxmışdıq, bir də baxaq, problem deyil. Prosta geç qoşum, mənə görə. Problem deyil, baxaq, biz. Deməli, 96-da istəyirsən rəqəm qoy yerinə, istəyirsən elə AB kimi qalsın böyle. AB, AB, burada 2 yazıbdır, bölüb AB. Birinci hərf kimi deyil, sonra rəqəm kimi deyərim. Deyirəm ki, AB-nin içində AB-dən bir dənə var. AB-ni çıxartdı, qaldı burada 0. Düşürtdüm A-nı. A-nın içində AB-dən var, yox, yazdıq 0. Sonra B-ni düşürtdüm yanına. İndi deyirəm, AB-nin içində AB-dən var, var, bir dənə var. Çıxartdım AB-ni, qaldı burada 0. Sonra təzdən 2-ni düşürtdüm. Kirəşmə 2-nin içində AB-dən var, yoxdur.
Söhb olduğu kimi daha ikinin yanına düşürə biləcəyim nəsə qaldı yox. Rəqəm kimi də baxaq, tutanı nə deyə? 73 deyə. 73, 73, 2. Burada da 73 olsun. Deyirəm ki, 73-ün içində 73-dən bir dənə var. Çıxartdıq 73-ü, qaldı 0. Burada qaldı 0. 7-ni düşürdüm yanına. 7-nin içində 73-dən var, yoxdur. 0-ı yazdıq. Sonra 3-ü düşürdüm yanına. 73 bölüyor. 73-ün içində 73-dən bir dənə var. Çıxartdım 72, yenə qaldı 0. 2-ni düşürdüm aşağı. 2-nin içində 73-dən var, yoxdur. Yazdıq 0. Ta deyirəm, 2-dən düşürdə biləcəyim nəsə qalmadı. 2-nin yanında. Daha qalığımız oldu 2. Natamal müsnətimiz oldu. Min 10. Bizə də deyir ki, qalıqla bunu topla, bu ikisini topla. Min 10, üstə gəl 2. Nəticəmiz eləyər. Min 10, 2. Burada da eyni şəkildə. Min 10, üstə gəl 2. Eləyər neçə? Min 10, 2. Aydındır? Bəli, bəli. Tamamdır. Başqa əvvəllərə baxın. Anlamadığınız sual qalan var mı? Varsa baxaq. Yoxsa onucu verməyə keçək. Yoxdur ki? Yoxdur mə. Yoxdur, əla. Onda keçək 10-cu bölməyə. 10-cu bölmədə bir neçə dənə çətinlikli sual var. Onları da izah edəcəm sizə. 10-cu bölmədə mənə suallarınızı deyin də 40-a qədər. Hansı suallar yazmışsınız? Neçə? 5. 5. 4. 4. Sonra? 1. 1. 1. Aha. 10. 10. Sonra? 8. 8. Sonra? 14. 14. Tamam. 16. Aha. 17. 17. 21. 20. 20, 21 de var idi. Ben. 21. Aha. 24. 23. 24, 23. Tamam. 30'larda sual kalmayıp ki? 30. 30. Tamam. Sonra? Bir de iki varyant arasında var dağılmış sual var. Değil, fark edemez. Nasıl sual? İki varyant arasında var. 9 ve 34. 9 ve 34. Tamam. Sonra? 32'ye de bakabilirsin benimle. Elbette bakabilirim. 32. 19. 19. Bakın yine. Kalmaksa başlayayım. Tamam. 22. 22. Tamam. Millet birinci sualdan başlayalım. Birinci sual var idi. Buyur. Siz materialı göndərə bilərsiniz. Buyur, Mikael. Birinci qrupa. Mən də materialı onları. Mikael, sən... Sən qalmadı digər hissədən sual. Yox, xeyr, hamısı alındı. Qalmadı, əla. Onda qoy, 10-cu bölməni göndərim bizim qrupa. Qrup 1-ə. Aha, göndərdim. Tamamdır. Göndərdim qalırsa. Deməli, elə buradan baxın. Mən qrup 2-yə də göndərə bilərsiniz. Qrupa da göndərməyimi istəyirsiniz. Qrup 2-dən də olan varsa, qrup 2-yə də göndərə bilərəm. Bəli. Göndərim hər ehtimalı qarşı. Tamamdır. Göndərdim qrup 2-yə də. İkisində də var artıq. Tamam. Deməli, birinci ilə elə başlayaq. Birincidə bizə... Mən də buradan baxmışsın kimi. Deməli, açılsın, açılsın, açılsın. Aha, tamamdır. Bizə deyir ki, bura yazıbdır belə bir dəyər, aşağıda yazıbdır belə bir dəyər, sonra buralarda da yazıbdır, işte belə yazıbdır, doğrusu belə çəkibdir, belə yazıbdır, bura yazıb sual işarəti, belə yazıbdır 3, 6, 6, bu tərəfdə yazıb 6, 8, 4, burada da yazıb 8, 9, 1, işıq düşmür ki oradan, yox. Deyirəm ki, bu birinci sualımızdır. Deyirəm ki, 146, 479, 366. Əslində bir şey görə bilirik burada. Məsələn, 146-da deyirəm ki, 4-ün kvadratı, bax, bu ortasındakı rəqəmin kvadratı qraflarda yazılıbdır. Sonra, 366-da 6-nın kvadratı qraflarda yazılıbdır. Sonra, 479-da 7-nin kvadratı kənarlarda 4-9 şəklində yazılıbdır. Bu tərəfə keçdim, 8-in kvadratı 6 və 4 kimi qraflarda yazılıbdır.
9'un kvadratı 81, 8'lə 1 qıraqlarda yazılıbdır. Yaxşı, bu sıralamaya əsasən bunu necə taparam? Fikir ver, deyirəm ki, 4'ün kvadratını burada yazıb. 6'nın kvadratı, 7'nin kvadratı, 8'in kvadratı, 9'un kvadratı. Arada bir dənə hansı çatışmır? Biri çatışmır. 5. Deməli, ortasında 5 olmalıdır. Kvadratını almalıyam. Kvadratını da bunun qıraqlarında yazmalıyam. Deməli, bizim ədədimiz nə oldu? 255. Aydın oldu birinci sual. Bəli. Tamamdır. Sonraki sualımız 4 və 5-dir. 4-ə baxaq. 4-də nə eləyib? 4-də bizə deyir ki, aha, 125 ulduz qoyun bura, 256 nəticədə 21 alınıb qeyri-aşiyyə sualımızdır. 144 alınıb 18. Bizə deyir ki, 343 ulduz 169-u tap. Tapaq. Deyirəm ki, elə bil, eləcə qüvvətlərlə bağlı bir sual. Məsələn, 125 5-in kubudur, yazıram bu 5-in kubudur. Sonra 256 16-nın kvadratıdır. Sonra 216 6-nın kubudur, 144 12-nin kvadratıdır. 343 7-nin kubudur, 169 13-nin kvadratıdır. Yaxşı, görəsən bu 5-in kubu ilə bu da 16-nın kvadratı. Mən bu 5 ilə 16-dan 21 nətər alındı. Həmin bu elə 5 ilə 16-nın cəmi elədi 21. 6 ilə 12-dən 18 nətər alın. Yəni, 6-nın kubu 12-nin kvadratıdır. Həmin bu 6 ilə 12-ni topladı, nəticədə alındı 18. Onda deyirəm, 7 ilə, yəni 7-nin kubu 13-ün kvadratıdırsa, 7 ilə 13-ün cəmi deyilər neçə? 20. Aydındır? Bəli. Aydın oldu o sual? Bəli mi? Bu. Aydındır. Keçək 5-ci sualımıza. 5-də də yenə qeyri-aşkar sualımızdır, baxaq. 396 yenə ulduz, 743 bərabərdir 32, 617, 135, 23, 813, 44, 444 bərabərdir son. Şimdi iki dənə üç rəqəmli ədəd verib bizə. Nəticədə də iki rəqəmli balaca bir ədəd alınıbdır. Yaxşı, biz çalışırdıq ki, üç rəqəmli böyük ədədlər görəndə qaçaq bir balaca rəqəm həllinə. Yadınızda bir yəqin qeyri-aşkardan. Onda deyirəm, qaçırıqsa rəqəm həllinə birinci toplamanı yoxlayaq. Toplamanı yoxlayaq, alınmasa başqa bir sual fikirləşərik. Deyirəm ki, 396-nın rəqəmlərini topla. 12, hətta qoy bunu silim, üstündən çaşdırmasın. 3 üstə gəl, 9 üstə gəl, 6. Elə də 18. Keçdim bu tərəfə. 7, 4, 3. Bunların da cəmi elədi 14. Aha, görürüm, 18-dən 14-dən cəmindən 32 alındı. Deməli, ümumi rəqəmlərin cəmi eləyir nəticəmiz. Yoxlayaq digərlərində. 6, 1, 7. Cəmi elədi 14. Keçdim bu tərəfə. 1, 3, 5. Elədi 9. 14 üstə gəl, 9 da elədi neçə? 23. Yəni, hər iki tərəfdə verilən ədədin rəqəmlərini opşu toplayan nəticəmiz alınır. Onda gəlir 813-ə. Bunların rəqəmlərinin cəmi eləyən neçə? 12. Bunun da rəqəmləri cəmi eləyən 12. 12 üstə gəl, 12-mizdə neçə eləyə? 24. Aydındır bu sualımız. Bu 5-ci sualıdır. Daha. Xoşdur. Keçdik 8, 9, 10. Bunlara baxaq sıraya. Məlumə 6-ya da baxa bilərik. Onda 6-nı yazılır buram. 6-da yazıb ki, Ronda 736. Yazan var mı sualı? 958. Ben yazmışım. Necə yazmışsan? Elə bil, romp əvvəldə olanda 736-dır. Elə bil, 7 plus 36 bərabər də 40. Aha, burada bəs. Bəs burada? Orada isə elə bir 74 çıx 6. Hə, tərs olur da elə bir, anladım. 937 bərabərdir 28. Bizə deyir ki, bunu tanıq. 725, üstə gəl 845, amma rom bunun sağındadır. Baxaq görək, buradan 736-dan 40-u çalmaq olarmı? Yəni, birinci ədəd kimi baxmaq istəsək, nəyəsə bölsək, vursaq, çıxartsaq, toplasaq, nəsə 40-u çalmaq. Ədəd kimi baxdıq, gördüyünün heç birində də ədəd kimi baxanda nəticə tapa bilmirəm. Qeyri-aşkardan yadınıza düşdüm. Onda qaçırdıq rəqəmlərin üstünə. Burada da deyirəm ki, 7 ilə 36, yəni 3 ilə 6-nı birləşdirdi, bir 36 kimi baxdı. 7 ilə 36-nın cəmi elədi 43. Və yaxud da 9 ilə 58-in cəmi elədi 67. Onu keçdim bura. Burada rolumuz sol tərəfdəydi. Onda sol tərəfin şərtini yazın. 7 üstə gəl 25. Bu eləyər 32. Buranı tapdıq.
İndi keçir, Rom sağda olanda ne olacaq? 6-74, nəticədə 68 alınıbdır. Burada da dediyi kimi 74-dən 6 çıxardır. Hətta burada biraz aydın çəkə bilsən daha yaxşı olur. 74-dən 6-nı çıxardır, nəticədə 68 qalır. 37-dən 9-u çıxardır, nəticədə 28 qalır. Yəni sağ tərəfdə olan 2 rəqəmli də soldakı bir rəqəmini çıxardır. Onda deyirəm 45-dən də 8-i çıxardaram, qalar neçə? 37. Bu ikisinin də cəmimizə neçə verər? 9-69. Aydındır 6-cı sualımız. Bəli. Tamamdır. Keçdik. Hansı sual demişdir? 8-ə baxırıq. Aha. Görək 8-də nə edib. 8-də deyəsən bir qeyri-aşkar sualımızdır. Baxaq görə nə edib. 36 ilə 12-dən 16 necə tapılar? 25-dən. Elə bir ki, eləcə ədəd kimi baxıbdır. 12, 16, 25, 65, nəticədə 30 alınıb və bizə deyir ki, bunu tap. 58, 13. Yox, bunların şərtləri fərqlidir, özür istəyirəm. Bir dəqiqə şərtlərini mən fərqli yazmayayım. 37, buna bir dənə kvadrat yazın, qoyun. Bu da 89, kvadrat, 65, eləyib 42. Bizə deyir, bunu tap. 54 ulduz sal bərabərdir 67 kvadrat 63. Heç nə də səhv eləmədim? Yox. Deyirəm ki, birinci şərtimiz əslində çox asandır ulduzun şərti. Toplayıb nə edibdir? Toplayıb elə bir nəyəsə bölübdür. 3-ə bölüb. Aysa. 36 üstə gəl 12. Hətta yazaq buradan. Məsələn, bunun şərti. 36 üstə gəl 12 böl 3. Elədi 16. Yəni, belə də deyə bilərik də, bu bir A ədəd olsa, bu da bir B ədəd olsa, yuxardakının şərti odur ki, A ilə B-ni topla, sonra da bölücə. Tamam. Hələ bunu bilmirəm deyə, nəyəsə bölüb vura bilmirəm hələ ki, qalsın belə. Sonra deyirəm, kvadrata keçir. 5, 8, yəni 58-dən 13-dən 37-də almalıyam, ya da 89-dən 65-dən 42 almalıyam. Burada elə bir ədəd kimi baxmır artıq, burada elə bir rəqəm kimi baxıbdır. 5 ilə 8-i vurub bir-birinə, 3 ilə 1-i vurub bir-birinə. Alınıbdır, 40 çıxılsın, 3, nəticədə 37-dir. Yəni, rəqəmləri bir-birinə vurub, sonra da çıxardıbdır. 8 ilə 9-u vurub bir-birinə 72, hətta ox qoyun bura. 6 ilə 5-i də vurub bir-birinə 30. 72-dən 30 çıxardığında alınıb neçə? 42. Onda biz bu hissəni tapa bilərik, Usab. 6-nı 7-yə vuraram, 42. 6-nı 3-ə vuraram, 18. Yəni, deyirəm, 42-dən 18 çıxardığında neçə qalar? 24 qalar. Bərabərdir. Bura bir sual işarətinin yerində x yazıqdır, bilmir yaxın. Deyirəm, ulduzun şərti oydu ki, A ilə B-ni topla 3-ə böl. Onda 54-dən x-i toplayaraq, 54 üstə gəl x, böl neçə? 3. Onda deyirəm, 54 üstə gəl x bərabərdir 72-yə, x-imiz da nəyə bərabərdir onda? 10. Aydındır bu sualımız. İki müxtəlif şərti var idi sadəcə. Bir ulduzu tapmalıydıq, bir də kvadratın şərtini tapmalıydıq. Aydın oldu? Bəli. Deməli, 8-ci sualımızda getdi. 9-cu sualı baxırıq. 9 elə bil ki, sizin imtihanınızda düşmüşdü. Sonuncu sınav 2-də düşmüşdü bu sual. Baxaq təkrardan. Yazdıq ki, 9-da 32 smiley-in yerinə də ulduz yazdıq. 46, 14 ulduz, 82. Burun 2-yə tərsi deyil. Elə bir tərsini alıb sonra vurub 2-yə. Hə, ola bilər. Bəli, tərsini alıb vurub 2-yə. Sonra açıq, tam razı. 106, 21 ulduz, təzdən yenə ulduz, sual şərti. Tam razıyam, tərsini aldı, sonra 2-yə vurdu. Yəni, burada elə bil, bunu tərs çevirdi, elədi 23, 23-ü vurdu 2-yə, elədi 46. Sonra bundan da tərsdən baxdı, 41, 41-i vurdu 2-yə, elədi 82. Sonra yenə tərsdən baxdı. 53 vurdu 2-yə elədi 106. Onda buna birinci tərsdən baxaq. 12, 12-ni 2-yə vursam 24. Amma yenə ulduzlar. Yenə tərsdən baxaram 42. 42-ni 2-yə vursam eləyən neçə? 84. Cavabımız da elədi neçə? 84. Yəni Y variantımız. Aydın oldu 9. 10-cu sualınızda yenə imtihanınızda düşmüş bir sual idi əla. 10-cu sualda da yazıb ki, 89 ron bərabərdir 22-yə, 57 ron bərabərdir 14-ə. Bu
tarafta da 70. 77 kvadrat 26 50 kvadrat 17. Bize deyir neyse tap. Önce şartını tapaq, sonra bizden istediği sual şartını yazaraq. 89. Necə? Biri? 89'dan 1'e çıkmaq, 77'den 1'e çıkmaq. Onda bunu belə yazın. Bu bir adət olsa, tutalım ki, bu da bir adət olsa, nəticə belə alınmalıdır. A'dan birini çıxardıq, bölməliyəm neçiyə? 4'ə deyəsən. Düzdür, bunun şərti belədir. Yəni, 89'dan 1 çıxardaram, 88 bölərəm 4'ə eləyər 22. 57'dən 1 çıxardaram, 56 bölərəm 4'ə eləyər 14. Bunu tapdıq. Keçik kvadratı. Kvadratdan eləyik bəs? Üstə gəlib və bölür üçün. Bəs son. Mənim buna da bir B ədədi kimi baxsaq, düstur kimi yazsaq. B, üstə gəl 1, bölünsün 3. Bu da belədir. İndi bizə istədiyi sual şərətini bu tərəfdə yazın mən. Bizə deyir ki, bunu tap. Yazıb, x, bir dənə də mötərzə var. Rom, kvadrat, yenə rom. Nəticədə alınıb 3. Hə, neyim indi? Siz deyin, mən də yazın. Deyirəm ki, buradakı ədədiniz neçəymiş ki, nəticədə 3 alınıbdır? Vuraram 4-ü, üstə 1 gələrəm, deyə millət, düzdür? 13 eləyir. Ay, so. Buraya eləyir 13. İndi deyirəm ki, x, rom, bölündə də dənə kvadrat, nəticədə 13 alınıbdır. Deyirəm, görəsən, bu nəyə bərabər imiş? Nətər taparıq? 38 olur. O da 38 alınır, tam razı. Nətər? 13-ü vurduq 3-ə, çıxdıq 1-i. Sonra deyirəm ki, onda nəyi tapdıq biz? X, rom bərabərdir 38-ə. Onda bu nəyə bərabər olar? Yaza bilmədim. 38 vur 4, plus 1. Və son. Deməli, x-a da yazaram ki, 38 vur 4, plus 1. O da eləyər 2 burdan 142, üstə gəl 1 də eləyər neçə? 143. Aydın olduğu sualımız? 10-cu sual. Bəli. Əla. Deməli, bizim 10-cu sualımızda getdi, gəldi 14-cü sualımıza. Baxaq 14-də. Yoxsa 14 deyil. Yox, 14 dedir. 13-ü yazmışsınız, millət. 13 biraz çətin tipli bir sual idi. 13-ü necə yazmışdıq? Hatırlayırsınız? 6 bu 8 böl 3 bölü 5. Bəs son. Bölür diyor onları da deyəsən. Aha. Bir də qeyd üçün yazaq. Deməli, burada da bizim 7-ci bölməmizdəki, yox, hə, 7-ci bölməmizdəki 3-cü sualı oxşuyur hətta bu sual. Bunu da qeyd edeyim, qoyu. 8, 7, 3, 1, burada yazıb sual işarəti. Deməli, dedin ki, çapraz baxırıq, 6 ilə 8-i vururuq bir-birinə, vurduq. 3 ilə 5-i də toplayırdıq, 3 üstə gəl 5. Sonra da bunları bir-birinə bölürdük. 48 bölünsün, 3 ilə 48 bölünsün, 8 deyilir neçə? 6, yəni ortasındakı 6. Onu deyirəm ki, 8 ilə 7-ni vuraram bir-birinə, 8 vur 7. Bölərəm. 3 ilə 1-ni toplayaram, 3 üstə gəl 1. 56 bölünsün, 4 deyilir neçə? 14. Yadınıza düşdüyü bu saat, tamamı. Sonra keçirik. Tamamdır. 14-ə baxarıq. 14 necədir? 14 də yenə çapraz baxdığımız bir sualdır. Həmən 2 dəqiqədə çəkməyə çalışıb. Belə bir sualdır. Yazıb, bura sual işarətidir. 13, 4, 9, 3. Deməli, nə yazıbdır? 33. 5, 9, 4, 8, belə də qalsın mı? Hələ də almasın, qoydum da çəkim. Belə bir şeydir. Yazıb 88, 16, 6, 14 və 7. Tamam, baxa bilərik indi. Deyirəm ki, məsələdə burayla başlayıq. Hələ buranı bilmirəm, axı, gəldim bura. Çapraz baxaq deyirəm. Yəni, 8-dən 5-ə 1 baxaq, 9-dən 4-ə də 1 baxaq. Deyirəm ki, 8, 5-i neynəsən, 9, 4-ü neynəsən, 33 anlarda, düzdür. Deyirəm ki, məsələn, 9-u 4-ü vursan, 9 vur 4, eləyən 36, yaxşı, eləsin 36. Mən 36-dan 33 nətər taparam?
Mesela 3 çıxartsam. O 3 çıxartdığım 3 haradan taparam? Fikir verir 8-dən 5 çıxardanda 3 eləyir. Yəni çapraz baxdığım şeydə belə eləyir. 9-dən 4-ü vuraq, 8-dən 5-i bir-birindən çıxardaq. Yazın bura. 8 çıx 5. Burada alındı 3, burada alındı 36. 36-dan da 3-ü çıxartsaq nə qalar? 33 qalar. Normalde diğer suallarda öğrenmiştik ki, çapraz ya vururduk, ya topluyorduk, ya da bölürdük. Burada bir balaca hem çapraz bakıp çıxardır, hem de alman iki neticeni çıxardır. İki tane riyazi əmrdən istifadə edin. Baxaq burada da, görün neyin yetti. 7'ni 14'e vursaq, eləyər 98. Sonra deyirəm ki, 16 ile 6 ile birbirinden çıxarsaq, alınan 10. 98'den de 10 çıxarsaq, neçə alınar? 88, yani ortasındaki ədəd. Ona geldim bura. 3'dən 9'u vurdum bir-birinə. Elədi 27. 13'dən de 4 çıxartdım. Elədi 9. 27'dən de 9 çıxarsam nə alınar? 18. Aydındır? Aydın oldu millet? Bəli. Bəli. Keçəyə hansı sualımız var idi? 10... 16-17. Baxaq 16-17'ye. Da ne yedi? Böyle bir şey yok şurada diyorsun. Şurada belki ki. 43, 6, 5... Sonra 2, 2. Nasıl kalsın böyle hele ki. Sonra 32, 8. 6, 23, 7, 4. 6-5 da şekli. 6-5 mıydı? Yaxşı bir şey. Mən deyirəm ki, 6-5 aşağıda da 2-2 yazıldı. Yəni belə başa düşünürəm ki, bu 4-dən 43 anlıqdır. İndi siz oradakı sizdə olan şəkildə daha yaxşı görürsünüz. Mən çəkdiyim bu möhtəşəm rəsim biraz pis görsənə bilər. 65-dən 22 çıxardım. 58-dən 26 çıxardım. 87-dən 64 çıxardım. 75-dən 43 çıxardım. 50 neçədən 65 çıxardım, 24 almalıyam. Ya sən dediyin kimi fikirləşək, ya deyək iki rəqəmli format kimi fikirləşməsən. 6-dan 2 çıxardım, 4. 5-dən 2 çıxardım, 3. Yəni iki cürdə fikirləşə bilərsiniz. Ya yuxarıdakı ilə aşağıdakı ilə bir ədəd kimi baxarsınız, 65 çıxılsın 22, 58 çıx 26, 87 çıx 64, 75 çıx 43, 50 neçəsə, esi bilmirəm çünki, 50 neçəsə çıxılsın 35, anlar 20'dir. Ya da ki, tək-tək baxarsınız. 6-dan 2 çıxartdım, 4 qaldı. 5-dən 2 çıxartdım, 3 qaldı. 5-dən 2-dən 3, 8-dən 6-dan 2. 8-dən 6, 2, 7-dən 4, 3. Deməli, 7-dən 4 çıxardım, 3 yazmalıyam. 5-dən 3 çıxardım, nəticədə 2 yazmalıyam. Ya da ki, 75 çıxılsın 43. Eyni şəkildə 5-dən 3 çıxardım, 2 yazıbdır. Nədən 5 çıxarsam 4 qalar? 9-dan. Ya da ki, 50 neçədən 35 çıxanda 24 alınmalıdır. Bilərik ki, orada 59 olmalıdır. Yəni, ikisini də tapdıq deyəsən. Bunların cəmini istəyir. 32 üstə gəl 9, yazaq 32 üstə gəl 9 eləyər neçə? 41. Aydın oldu? Bəli. Bəli. Sonra, silə bilərəm bunu? Silirəm. 8, tamamdır. 17-də neyin yetdi? Baxaq 17-yə. Deməli, belə bir 5 bucağı var. İçində də 3 bucağı. Alınıb 70. Sonra belə bir 8 bucaqlı var. İçində də kvadrat var. Və nəticədə alınıb necə? 96. Mən yazana qədər kimlə fikirləşir bu sualla bağlı? Alınıb 110. Bizə deyək bunu tap. Bir dənə də içində rom var. Bərabər də sual işarəsi. Bir şey düşünürsünüz bu sualla bağlı? Yoxsa mən deyim. Məllim, içində 3 bucaqdır.
35'i vurup 2'ye. Canımsın ve salam. Yani içindeki 3'lü, çölündeki 5'li. Bunu bir ədəd kimi birləşdirib. Elim 35. Deyirəm görəsən 35'dən 70 nə tərəfdir. Vurub 2'ye. Eləyib 70. Bunu qoyuram. Sonra içində 4 var, çölündə 8 var. Həmin bu 4-dən 8-i birləşdirib bir 48 ədədi kimi baxıbdır. 48-i də 2-yə vurub alınıb 96. Keçdim bura. İçində bir 5 dənə tərəf olan fiqur var. Çölündə də 5 dənə tərəf olan fiqur var. Hər ikisində 5-5-dir. Deməli 55-i də deyirəm ki, 2-yə vurdu, elədi 110. Onda deyirəm ki, içi də 4-dür, çölü də 4-dür. Elədi 44. 44-ü də 2-yə vuraram. Neçə eləyər? 88. Aydın oldu? Maraqlı sual idi bu da. Aydındır millət? Aydındır. Aydındır. Aydındır, əla. Sonraki sualımız deməli 20-lərdə durur. 21-20. 20-dən deyəsən 24-ə qədər bütün suallara baxaq. Baxım sualı. Aha. Birini desəm elə biləcəksiniz bunun həllini. Ona görə çox da bunu uzatmayayım. 3, 4, 8, 1. Bir də sualı bir başa yazacağım. Belə bir sualdır. Yazıb 5, 2, 2, ay, sual işarət. Deyirəm ki, məntiqi budur millər. 3 üzəri 4. Yəni, bu 5 bucağının yuxarı hissəsinə baxın da. 3, 4 və 5, 2 şəklində baxın. Deyirəm ki, 3 üzəri 4, hətta yazım burada. 3 üzəri 4, alınır neçə? 81. Yəni, 8 ilə 1-i birləşdirin bir ədəd kimi baxın. 3 üzəri 4, elədi 81. Onda gəlirəm bura. 5 üzəri 2. 5 üzəri 2. 5-in kvadratı. Deməli, burada onda mən sual işarətində nə yazmalıyam? 5. 5. Və salam. Deməli, 25 eləməlidir. Bir neçə dənəsində baxın. Məsələn, belə bir şey yazıbdır bura. Çəkə bilsəm, hə. 4, 3, 6, 4 yazıbdır. Düzdür. Deyirəm ki, 4 üzəri 3, 4-ün kubu alınıb 64. Hətta yazın burada. 4 üzəri 3. Aydındır? Əla. Onda keçək 21-ə. 21 də qəşək sualdır. Sadəcə olaraq mən onu çəkə bilim inşallah. Deməli 21-dən belə bir şey yazıbdır. Belə bir şeydir. 17, 11, 6, 13 və 21. Arasının bir dənəyəsi arasında kifayətdir. Bir sonra bunu da aşağıda yazıb 50. 2, 12, 3, 8 və bizə deyil bunu tapaq. 1, 2, biraz böyle çökeyim onu. Belə deyil yazın. Bir çektim. Y, L, S, 18, 0, 1, 4, 3, 1. Aha, belə bir sualımız daha. Mən deyirəm ki, bir dənə yumru var və 3 dənə kvadrat, 4 dənə kvadrat var da burada. Yəni, nəticə olaraq nəyi bildirsəm, deyəcəm ki, 21, 11, 6, 13-dən yuxarıda dayanan yumrunu necə tapıbdır? Və yaxud da burada, deyirəm görəsən, 3, 2, 12, 8-dən aşağıda dayanan yumrunu necə tapıbdır? Yəni, bu ikisinin şərti bir-birindən fərqli olmalıdır. Biri çünki aşağıda dayanır, biri yuxarıda dayanır. Yuxarıdakı məntiqinə baxaq. Deyirəm ki, görəsən bunları toplasam nə alınır? Məsələn, 21 üstə gəl 11 eləyər 32. 32 üstə gəl 6 eləyər 38. 38 üstə gəl 13 eləyər 51. Yəni, bu kvadratın içində gördüyüm ədədləri topladım, alındı 51. Deyirəm, görəsən 51-dən 17 nətər alınır? Nətər alınır? Bölübcə. Onda belə deyək də, burada topluyub kvadratlar, kvadratın içindəkiləri. Bölübcə. Belə yazsam aydın olur da məncə. Ümumi bunları topladı, böldü 3-ə. Sonra gəldim bura, deyirəm, görürsən 50-ni nəfər tapıbdım. Yenə toplayıram, görürüm toplamadan nəsə çıxacaq. 12, 8, elədi 20, bunları da topladım 25. 25-dən 50 nəfər alınar. 2-yə vurubdur. Bəs, bunu da belə yazıram. 2 vurulsun,
Bunu da belə göstərim də kvadratların içindəkilər. Bəncə aydın olur. Tamam. Deməli yuxarıdakı yumruğun şərti belə oldu ki, topla sonra bölüşə. Aşağıdakı yumruğun da şərti oldu ki, topla sonra da vur 2. Ona gəlirəm bura. Deyirəm ki, məsələn 18 burada harda dayanıb? Yuxarıda dayanıb. Niyə bu tərəfinə başlamıram? Çünki burada həm E-ni bilmirəm, həm də L-ni bilmirəm hələ ki. Amma deyirəm deyib bu hissə ilə başlaya bilərəm. Baxın, bu yumruğu aldığım hissə ilə başlaya bilərəm. Niyə? Çünki deyil şərti var da bizdə. Bunların cəmini bölürəm üçə alınır 18. Yazıram onda ki, S üstə gəl. S, 3, 1. Yazıram S, 3, 1. 1-də 4. Topla, bölünsün 3. Bölünsün 3. Alınır neçə? Yuxarıdakı yumruğun içindəki. Yəni 18. Onda deyirəm S-i tapa bilərəm buradan. Buraya gəl neçə? S üstə gəl. 8 bərabərdir 54-ə. S də bərabər neçə? 46. S yazıq bura ki, S 46. Bizdən zaten nəyi tapmaq istəyir? L, E, L, S-in cəmini istəyir. Özən, tamam. İndi biz S-i tapdıq. S 46-dır. Keçək indi bu tərəfə tapaq. Deyirəm ki, aşağıdakının şərti nə idi? Aşağıdakının şərtini yadımıza salaq. Aşağıda yumruğumuz olanda deyirdi ki, bu kvadratın içindəkiləri topla 2-yə vur, 18 alınacaq. Gəlin onu da yoxlayaq. Deyirəm ki, E üstə gəl L yazıram. E üstə gəl L üstə gəl. 0 üstə gəl 1 yazdım. 0 üstə gəl 1 topladım. Bunun dediyi kimi topladım. Sonra deyir 12-yə vur. Şərtimiz elə idi. Sonra deyirdim 2-yə vur. Nəyə bərabər elə? 18-ə. Həqiqətən də bərabər elədim 18-ə. Deyirəm 2 ilə 18 sadələşdi. Burada qaldı 9. Y üstə gəl L üstə gəl 1 bərabərdir 9. Onda Y üstə gəl L-imiz nəyə bərabər oldu? 8-ə. İndi bizə deyir ki, Y, L, S-in cəmini tap. Y üstə gəl, L-in cəmini bilirəm, 8. Üstünə də S-i gəlsə, 46-nı nəticəmiz neçə eləyə? 54. Yəni, cavabımız olar D variantımız. Zəhmət olsun, bir izlə elə bilərsiniz. Əlbəttə. Deyirəm ki, öncə hələ buralara baxma. Deyirəm ki, buradakı şərti bir dəqiqləşdirək, görək bunun şərti nədir? Yəni, yumru yuxarıda olandan olur, aşağıda olandan olur. Yuxarıda olanda dedim ki, gəl kvadratın içindəkiləri toplayaq. 21, 11, 6, 13. Cəmi elədi 51. Dedim görürsən, bu kvadratın içindəkilərin cəmi 51-dən. Bu yumruğun içindəki 17-i nətər tapdı? Fikirləşdim ki, bölüb 3-ə. Yəni, 51-i bölüb 3-ə yazdım da burada toplam kvadratda. Bölünsün 3 elədi yumruğun içindəki 17. Amma yuxarıda dayanan 17. Məsələ burasındadır. Yuxarıda dayanan 17-ni bunların içindəkiləri toplayıb 3-ə böldüm. Bəs yaxşı dedim, aşağıda dayanan yumruğu nətər tapılıbdır. Deməli, fərqli də xüsusiyyətləri. Biri aşağıda, biri yuxarıda dayanıbdır. Onu da dedim ki, cəmlədim bunları, yəni 8, 12, 2, 3. Topladım, alındı 25. Dedim, görəsən, bu cəmi 25-dən aşağıda dayanan yumruğunu nətər tapdı, yəni 50-ni. Onda dedim ki, yəqin 2-yə vurdu. Yəni, topladı, sonra 2-yə vurdu, nəticə alınır aşağıdakı yumruq. Yəni, mən yuxarıdakı yumruq ilə aşağıdakı yumruğunu nətər tapdığını bildim. Onu keçdim bura. Başlayıram bu S tərəfinə. Yəni, yumruğu eyni bu formatı bura köçürdük də, düzdür. Yumruğu yuxarısındadır, qıraq hissəsində də kvadratlar var. Hətta dairəyə almışam bu hissəni. Dedim, burayla başlayıram. Buranın şərti necə idi? Tam üstündəki şəkilə bax. Buranın şərti belə idi ki, kvadratları toplayırdıq. Kvadratları toplayırdım. Bax, yazmışam. S, 3, 1, 4. Sonra deyirdim, onları böldüm 3-ə, böldüm 3-ə. Bərabərdir yumruq, yumruğun içindəki, yəni yuxarıda dayanan yumruğun içindəki 18. Yazdım 18. Buradan S-ni tapdım, yəni S-i tapdım. Buranı tam başa düşdüyün bu hissəni. Bəlim, aydın. Keçdim bu tərəfə. Dedim, bu da bilirsən hansı format oxşur. Deyib, buradakı format oxşur. Bunu da gəl belə bir yumruğun içinə alıb. Aa, bu hissə. Gördüm ki, kvadratlar, kvadratlar, bir də aşağısında yumru var, aşağısında yumru var. Bunun da şərtini xatırlayaq. Dedik ki, kvadratın içində dayananları topla, sonra da vur 2-yə. Dedim, onda eynisini eləyim. Y üstə gəl, L üstə gəl, 0 üstə gəl, 1. Yazdım Y, Y, L, 0, 1. Sonra şərti yadıma saldım. Nəticəni 2-yə vurmalıyam. Vurdum 2-yə. Bərabər olmalı da aşağıdakı yumruğun içindəki ədədə. Bərabər elədim 18-ə. Buradan da Y üstə gəl, L bərabər də 8-i tapdım. Sual da bizdən soruşur ki, bu 3 dənə hərfin cəmini tap. Y üstə gəl, eli özüm bildim ki, 8-dir. S-i də tapmışdıq, 46-dır. 8-lə 46-nın cəmini də elədi. Neçə? 54. Aydın odur? Tam. Çox sağ ol. Xoşdur. Keçək 22-ci sualımıza. Bunu silə bilərəm, millət? Silin? Bəli, mənim.
Tamamdır. Deməli 22-yə baxaq. 22-də deyir ki 4 eləyib 125. Kvadratın içindəki eləyib 81. Bizə deyir 5 bucağının içindəkini tap. Yəni 3-ü tap. Üstünə bir gəlib vurub qüvvətinə. Tam razı. Tam razı. Razı. Deməli tamamilə razıyam ki 125 5-in kubudur. Məsələn yazım bura. Yaxşı, bu 5-in kubu hardan gəldi çıxdı ki qabağımıza? 3 bucaq var, amma içində 4 yazılıb. Deməli, 4 üstə gəl 1, yəni içindəki rəqəmin üstünə 1 əlavə eləyir, eləyir 5. Bir də tərəf sayını qüvvətə yazır. 3 dənə tərəfi var, qüvvətə yazır 3. Sonra 2 üstə gəl 1, yəni içindəki rəqəmin üstünə 1 gəldi, 2 üstə gəl 1. Deyirəm, 2 dənə tərəfi var, 1, 2, 3, 4. 4-ü də gəlir yazır, qüvvətinə eləyir 81. Onda deyirəm, içindəki üstünə 1 əlavə elə, 3 üstə gəl 1, elədi 4. Bir də ki, tərəf sayın, yəni 5 dənə tərəfi var. Həmin bu 5-i qüvvətlə yüksəl. 5. O da elədir 4 üzəri 5, 4 üzəri 5 edir. Daha 256-nı 4-ə vuranda düşünürəm ki, siz birbaşa nəticəni deyərsiniz mənə. 1024 edir, hə. Nasıl, səhv dedim mən? 1024, bəli. 4, 1024 edir. 10-da, 2, 10-da, 2, 10-da, 1024. Hə, tamamdır. 1024, səhv hesablamayayım. Aydın oldu mu? İçindəki rəqəmin üstünə bir gəlir, tərəf sayısını da qüvvətin qüvvət hissəsinə yazır. Qısaca belə desək. Deməli, 22-ə getdi, gəldi 23 və 24-ə. Demək orada 23-də tərəfləri sayıb vurub elə bir şey. Dairəyə vurub. Məşətlərin nöqtələrə vurub. Ay, sağ ol. 23-ə hətta çünki bu möhtəşəm şəkli mən əslə çəkdim. Qabiliyyətim yoxdur. Ona görə şifa edəcəm. Deməli, hər bir xətt sayını, xəttləri sayırsınız da, 1, 2, 3, neçə dənə xətt varsa. Məsələn, yuxarıda xəttləri saysaq, deyəsən, 20 dənə xətt var. Belə qıraqlarının hamısının xəttini saysaq, 20 dənə xətt var, içində də 3 dənə yumru var. Xətt sayısını yumru sayısına vurursunuz. Bəs salam, ifadə bundan ibarətdir. Ən axırda bizdən soruşduğu bu əcaib formatda verilən şəkildə də, xəttlərin sayı 20-dir, nöqtə sayısı da 1-dir. 20-ni 1-ə vuranda da nəticəmiz 20 alınır. Onu çəkməsəm olar, şifahə dedim çünki. Tam yapam, başa düşdü 20-ni, 23-ü. Sonra keçək 24-ə. Hə, 24 çətin sualdır, ona görə onu mütləq yazın. Yəni, içində yazılıb 4, 28, 36, 35, 19. Sonra çəkib belə. 14, 83, 15, 18 və 11. Sizdən də soruşur, bunu tap. Kvadratın içində sual işarəti. 33, 23, 67, 18. Aha, baxaq görə elə tapırıq. Deyirəm ki, buna da yenə qarşı-qarşıya baxaq. Məsələn, 28 ilə 36, 35 ilə 19. Görə nəticə nə tərəf taparaq. Deyirəm, məsələn, 35 ilə 19-u toplasaq və yaxud da 28 ilə 36-nı toplasaq, nə nəticə taparım? 28 üstə gəl 36 eləyər 64. Yaxşı, 64, 35 ilə 19-u toplasam, nəsə 54 alınır da, tutam, mən bundan 4-ü nətər alaram. Amma fikirləşirəm ki, 35 ilə 19-u bir-birindən çıxatsam, yəni 28 ilə 36-nı toplasam, yazıram da, 36 üstə gəl 28. Digər tərəfdən də 35 ilə 19-u çıxartsan bir-birindən. Fikir ver, 35 çıx 19. Yuxarıda onlar 64, aşağıda onlar 16. 64 bölünsün, 16 da bizə nə verər? Ortasındakı bu 4-ü verər. Çətin tipli sualdır, ona görə mütləq bunu qeyd edin öz dəftərimizdə də. Deməli, birinci çapraz baxdıq, çapraz edeyim qarşı-qarşıya baxdıq. 28 ilə 36-nı topladıq, elə də 64. 35 ilə 19-u çıxartdıq, elədi 16. 64-ü də 16-ya böldük, alındı 4. Sonra keçdim bu tərəfə. Deyirəm ki, 83 ilə 15-i topla. Eləyər neçə 98. Hətta bu yazın neyə nəyə topladığını. 83 üstə gəl 15. Bölürəm. 18-dən 11-i çıxardıram. 18 çıx 11. Görürəm ki, 98-i də 7-yə böləndə alınar neçə 14. Onda gələk bu sualı həll eləyək. 67 ilə 23-ün cəmi. Yazıram 67, üstə gəl 23. Yəni, bu ikisini toplayıram.
33'dən də 18-i çıxardıram. 15. Anlar neçə? 90 böl 15. Neçə dəfə düşər bu da? Neçə dəfə düşər? 6 dəfə düşər. Hə. Bu da eləyə 6. Yəni sual işarətimiz 6. Millət, mən çəkinim, siz bunu ya ekran şəkli alın, ya da ki dəftərinizə köçürün, mən də gözləyim. Hansını istəyirsiniz elə eləyin. Amma bunun həllini də qeyd eləyim. Çətin tip sualdır çünki. Sonra. 30-cu sual. Silə bilərəm? Ekran şəklini ya da dəftərinizə not aldınız? Bəli. Silirəm onda. Deməli keçək 30-cu suallara. 30-dan yeniyibdir. Yəni, 30-da yazılır ki, WE, üstəyə, yanınıza gəlir bu sual, bu tip sualları mən göstərmişdim ki, çalışın yan-yana yazın və sistem təhlili kimi həll edin. Ən rahat suludur, ən rahatı. Çıx, WE, hətta üstəyindən xətt qoyum ki, iki rəqəmli ədədlərdir bunlar, bərabərdir 37-yə. Yəni, neyini tərəf-tərəfə topluyurduq da elə bil ki, tərəf-tərəfə topla. WE-lər, WE-lər getdi. Qaldı əlimdə 2 dənə TM-lər. Bərabərdir. Topla bunları tərəf-tərəfə. 6, 6, 1. Deməli, TM-imiz nəyə bərabərdir? Bu iki rəqəmlə ədədimiz bərabərdir. 83. Yəni, T-ni tapdıq 8, M-i tapdıq 3. Yaxşı, bundan da işimiz qutarmadı hələ. TM-ə dedim, əgər 83-dürsə, hər hansı birində gəlib yerinə yazın. Məsələn, burada yazın da yerinə elə. TM-im 83-sə, WE-ni də tapa bilərəm də burada. Düzdür? Onlar neçə? 6, 4. Deməli, bu da 46 imiş ki, 46 üstə gəl 83, eləyib 129. Razısınız mənlə? TM-i tapdım. Gəldim TM-dəki bu ədədi, 83 ədədini yerdə yazdım. Dedim ki, WE-ni də tapmaq üçün 129-dan 83-ü çıxar. İstəyirsən, burada yerdəniz, fərq eləməz. 83-dən neçə çıxarsam 37 qalar, yenə 46. Onda W-nu tapdıq ki, 4-ə bərabərdir. İndi tapdıq ki, 6-ya bərabərdir. İ-miz də 6-dır. İndi bizdən görə nə istəyir? M vur T. M vurulsun T, bölünsün. M vurulsun T. 3 vur 8. Bu tərəfdə də yazılır ki, 6 vurulsun. Düz görəm mən. Aa, yox. Bunu bir ədəd formatında verir üz üstə. Bu xətti mən indi görürəm. Kökün altında, bəlkə siz də PDF-də görürsünüz. İ ilə W-nin üstündə bir xətt qoyubdur. Yəni, ona bir iki rəqəmli ədəd kimi baxın deyir. Yəni, bu konkret 64-dür. Onda deyirəm, yuxarıda onlar 24. 64 də kökdən çıxar 8 kimi. 24 bölü 8-imiz eləyər neçə? 3. Hətta bu çaşdırıcı ola bilər, bəziləri i vurulsun, v kimi götürər, 4 vur 6 kimi 24, amma kökdən çıxmaz. Üstündəki xətti görün orada, i ilə v-nin, yəni i, w-nin üstünə xətt qoyub ki, ona bir iki rəqəmli ədəd kimi baxın. Aydındır 30-umuz. 30-cu sual aydındır. Keçək, deməli, 32 və 34, deyəsən, son iki sualımız bu ikisidir. Sonra keçirib bir neçə suala. 32, 34. 32, deməli 2, 7, H, bölünsün K, Y və J. Çıxılsın nöqtə nöqtə, alınıb 0, 0, H, çıx K və nəticədə 1 alınıbdır. Gözəl, bizə deyir ki, bunu tap. J, Y, K, 3 rəqəmli ədədini denən mənə. Deyək. Baxıram ki, 27-dən nə çıxardıbdır ki, 0-0 qalıb burada? Nə fikirəşin? 27-dən özünü. Ağaç su. Qoy, bura belə qalsın. Hələ ki, bundan işim yoxdur. Belə fikir verin. Mən Y-ni K-ya vurdum. Bura alındı. Sonra J-ni K-ya vurdum. K alındı. Deməli, J-miz neçəymiş? 1. J-1-dir. J-1-dir də. Deməli, variantda 3 dənəsində yoxsa 2 dənəsində 2 ilə başlayan ədəd veribdir. Onları mənə 50 ayaqlı göndərim. Elə bir şey yoxdur. 2 ilə başlaya bilməz. Sonra deyirəm ki, nədə fikirəşək görə Y-ni K-ya vuranda, yəni bir rəqəmi digər rəqəmə vuranda nəticə 27 alınsın. Bu ancaq nəyə nəyə vursam keçərli ola bilər? 9-3. 2-9. Ya 3-9 deyərəm, ya da 9-3 deyərəm. Razısınız mənlə?
Ya 3 9 ya da 9 3. Emir Kireç'in Y ve K'da düzlüğü hiç bu tarafa önce ışın tutardı. Yani Y ile K'ya ya 9 ya 3 diyebilirim de. Bu iki varyantım var ancak. Yine gelin varyanta bakın. Ya 193 olmalı ya da 139 olmalı. Hansını varyantlarda görürsünüz? Hansı var mı? 193. Ben sana. Hiç nefkir açma başka. Sual bundan ibaret. Başka da hiç nefkir açma. Sen yine kalışabildin ki ancak 9-3 varyantı keçerdi. Daha 27'li başka bir vuruş şeklinde gösterebilmezsen axı. 6 vur 4, 5 vur 7 şeklinde gösterebilmezsen de. Eləcə 9-3. Deməli, Y ilə K'nın alabiləcək yeganə cütlük 9-3-dür. Bəs salam. Ya 93 qoyacaqsan, ya 39 qoyacaqsan. Başındakı biri də onsuz da J-dan tapmışdı ki, J ancaq 1 ola bilər. Aydınlı bu sual. Mənim K onsuz da 3. Yəni, 3 olsa keçərli olur. 9 olsa keçərli olmur. Bilirsiniz niyə? Bu var ya, axırda H-dan çıxırı, K-nı 1 alır. Orada xalınmayacaq 9 qoysa belə. Ola oradan almaq olar ki. Tamamilə razıyam. Elə bir sənəcə, mən 3-dən 9-u tapandan sonra bunu boş verdim. Dedim elə variantlara baxın. Amma məddənin dediyini də vurğulayaq. Deyirəm ki, Y-yə 3K-ya 9 desə, K burada 9-dur. Nədən 9 çıxarsan 1 qalar? Yəni gələk burada 10 olardı, ya da 0 olardı, buradan bir 10-luq götürərdim. Olmazdı o. Ay, danışa bilmədim. Ona görə də K-ya 3, Y-yə də 9 verərik. Tam da razıyam. Aydın oldu mu sualınız? Bəlmən, aydın. Əla. Keçək, ədəd ardıcılıqlarımız başladı. 64-dən eynibdir. Millət yazıca gəlir, mən ədəd ardıcılığı sizə keçəndə demişdim ki, qüvvətlə bağlı suallar qabağıza çıxacaq. Və qüvvətlə bağlı maksimum çətinlik hansı tip suallar ola bilər? Tərsi. Ay, so. Elə bil 34 dənəsə mənə tərsi deyə bağırır oradan ki, elə bil ancaq tərsiyəm mən. Bir verdiniz. 2, 1, 6, 1, 2... 3, 4, 3 və sual. Deyirəm ki, hədə tamamilə razıyam. Dediniz ki, qüvvətlə bağlı maksimum çətinliyi onun tərsini vermək olurdu. Ona görə tərsi kimi baxaqlar. Bu 2-nin kubudur. Bu 27, 3-ün kubudur. Bu 64, 4-ün kubudur. Bu 125, 5-ün kubudur. Buna da tərsdən bax, 216, 6-nın kubudur. Tərsdən bax, 343, 7-nin kubudur. Deməli, bizə 8-in kubu lazımdır. 8-in kubu da 512-dir. Amma mən cavabda necə qeyd edəcəm bunu? 215. Əsəl olaraq. Əsəl variantda. Əsəl olaraq. Bu da elədi 215. Aydındır? Gəlməyəm. Başqa sualımız qaldı mı bu 40-a qədər? Mən bir də bir şey deyim. 35-ə baxa bilərik. O məndə qalır. Əlbəttə baxaq 35-ə. Mənə 35-də yazıbdı ki, 2, 11, 45, sonra 136, 273 sual və 2 dənə sual var. Hə, 2 dənə sualımız var. Baxaq, deyirəm ki, 2-dən 11-i nə taralar, məsələn? Nə fikirləşirsən? Necə bir variant deyə bilərik buna? Mən... Vur 500-ə gəl 1 deyə bilərəm. 1-dür, ən yaxın. Sonra məsələn, 11-dən də 45-ə gələn deyə bilərəm də, vur 400-ə gəl 1. 4-də vuraram 44, üstə 1 gələrəm 45. Elə bir nəsə bir uyğunluq tapdıq. 45-dən məsələn... Azala-azala. Vuranda nə bir azaldırıq, amma toplama öz yerində qalır. Ay, sağ ol. 136-dan bura gedəndə 2-yə vur üstünə 1 gəl. Buradan bura gedəndə vur 1 üstünə 1 gəl, 274. Buradan da bura gedəndə vur 0 üstünə 1 gəl. Vurma azala-azala getdi. Topladığınız 1 olduğu kimi qaldı. Bu da olar neçə? 1. Yəni 274 və 1. A variantımız. Aha, başa düşdüm. Çox sağ olun, Məmin. Xoşdur. Qalmadı başqa 40-a qədər. Mən bir neçə dənə örnək yazacağım sizə. Qalmadısa davam edin. Tamam. Onda baxaq bir neçə dənə çətin tip suala. Baxmaq istədiyim var ya suala. Bu silirəm. Və yazacağım sualları öncə qeyd edeyim. 49-cu suala baxan imtihanda düşən sualdır. Sizə izah elədiyim sualdır. Deməli, 47-yə baxarıq. Sonra həmin o 49-un bir variantı olan 51-ə də baxarıq. Yazmış ya. Sonra hansı sualımıza baxaq? Sözəl suallar burada çoxdur. 48-ə də baxarıq. Sonra 43-ə də baxarıq. Baxmış ya. Sonra 38-ə baxarıq. İndi. Sizə onsuz da bunu axıra qədər verməyəcəm.
müəyyən bir hissəsini verəcəm. Gəlin ədəd ardıcılıqlardan da baxaq bir neçə dənə. 70-ə baxaq bir yerdə. Sonra başqa. Mən bunu qeyd edənə qədər siz baxın yenə də. Yazdığım suallara maraqlı tip sual tapım sizə. Məsələn, 100-ə baxarıq bir yerdə. Hı-hı. 92-yə baxaq. Qəşəng sualdır. Hələ ki, bunlara baxaq, sonra uzağa. Bir dənə də 74-ü yazım. 74 sadə sualdır. Düşünürəm, yazacaqsınız onu usta. Hələ ki, bu suallara baxaq, sonra onu da davam edək. Deməli, başlayaq 43-cü sualımızla. Asaqdan çəkdə doğru gedək. Məsələn, bir də 64-də baxaq. 43-dən başlayaq. 43-də nə edib? Mən yazana qədər siz baxın. 12. 12-dən 14-ə gəlirik ki, artır. 14-dən 18-ə 4 artır. Sonra 18-dən 26-ya 8, o tərəfə də 16 artmalıdır. Ona görə 26-16 gəlirik 40. Necə mənə? Körpü kimi baxdı, qədəsin? Körpü kimi, hə, körpü kimi baxdım mənə. Tam razı. O bir sürədə eləcə 6-6 artır. Tamamdır. 12-dən 14-ə getdi, 14-dən 18-ə getdi, 18-dən 26-ya, 26-dan suala, sualdan da 74-ə. Yazım onda bura. Üstə gəl 2 artdı, üstə gəl 4 artdı, üstə gəl 8 artdı, üstə gəl onda 2, 4, 8 isə 16 artar. Bu da eləyək, qoy buradan yazın. Sual işarətinin yerinə yazaq. 32, buradan da o tərəfə 16, buradan da o tərəfə artıb 30, yox. Mən nəyəsə səhv yazmam mı burada? 32 artıb, düz. A, bilək. A, mən bura niyə 32 yazmışam? Çox özür istəyirəm, hesabına da səhv yazmışam. 32 olmalıydı, 32 yazmışam, tamamdır. Məni sualdan da 21-ə getdi, 21-dən 27-yə getdi, 27-dən 33-ə getdi, 33-dən 39-a getdi. Hamısında da 6-6 artdı deyəsən. 6-6, deməli burada da 6 artmışdı, bu da elədi 15. Maraqlı sual idi yenə də. Baxaq 47-yə. Millət, 47 bir azcaq çətin tip sualdır. Ona görə yazın mən onu. Deməli, 36, 12, 18, 16, 23, 27, 25, 8, 13, 9, 14 və sual işarəti. Belə bir sual. Siz 47-ni fikirləşənə qədər mən 48-də bura keçirdim. Başlayaq 47-dən. Gəlin baxaq. 47 birbaşa, yəni ardıcıl olaraq həll eləməyəcəm. Qrup-qrup həll eləyəcəm. Yəni, üçlü qrup halında həll eləyəcəm. Buna bir üçlü formatda baxacam. Buna bir üçlü qrup kimi baxacam. Buna da bir üçlü qrup kimi baxacam. Buna da bir üçlü qrup kimi baxacam. Və hər bu üç dediyim üçlü qrupların hamısının başında fikir verin, 36 var, 16 var, 25 var və 9 var. Nələrinsə kvadratları var. Düzdür. Məsələn, 36 6-nın kvadratıdır. Hətta yazaq bunu. Məsələn, kökdə 36 yazaq. 6-dır, düzdür. Həmin bu 36 6-nın kvadratıdır. Yəni, kökdən 6 çıxarır. 6 ilə 12-nin cəmi də eləyir 18. Yəni, bu ikisinin cəmi də eləyir 18. Eyni məntiq burada da keçərdir. Fikir verin, 16, kökdə 16 yazın, çıxır 4. Həmin bu kökdə 16 ilə 23-ün cəmi eləyir neçə? 27. Gəldim bura. 25, 8, 13. Kökdə 25, yəni çıxır 5. 5 ilə 8-in cəmi eləyir neçə? 13. Keçdim bu tərəfə. 9. Deməli, mən 9-a necə baxacam artıq? Kökdə 9 kimi baxacam. Yəni 3 kimi baxacam.
Həmin bu 3 ilə 17-ni də 14-ün də cəmi neçə eləyər? 17. Bir də izah eləyim. Yoxsa aydın oldu? Aydındır. Aydındır. Aydındır mənim. Evet. Şimdi 48'e bakalım. 48'de ne inibdi? Elə bil, vur 1 plus 1. Ala. Vur 2 plus 2. Ala. Əsəl. Deməli, burada da vur 5. Üstə gəldi 2 16. 5 16. Burak 5 istəyirsin. 6 685 yazım onda sən dediyin kimi. 685. Aydındır. Yəni çətin tip deyil, orta çətinlikdə deyə bilərik. 48 ilə 47 getdi. 51-ə məncə axırda baxaq istəyirsə. 51 bu 49-a bənzəyir. 51-ə axırda baxaq gəlin. Baxaq 38-ci sualımıza. 38-dir o. Baxaq 38-ə. Dəqiqə. 38-ci. Hə, 38-ci suala baxaq. O da qüvvətlə bağlı bir sualdır. Sekizde ne yiyeyim? Yazıp 1, 8, 9, 64, 25, 216, 49, 10, 81 ve 1000. Eləcə qüvvətləri yazıbdı da. Mən də qüvvətləri altına yaza-yaza gedirəm. Bu deyirəm ki, 2-nin kubudur. Bu da 3-ün kvadratıdır. Bu 4-ün kubudur. Bu 5-in kvadratıdır. Bu 6-nın kubudur. 7-nin kvadratıdır. Bunu hələ bilmirəm. Bu 9-un kvadratıdır. Bu da 10-un kubudur. Buna da onda yazaq ki, bu da 1-in kvadratıymış. Fikir verirsinizsə, cüt yerdə dayananlar cüt rəqəmlərin kubudur. Tək yerdə dayananlar, yəni 1, 9, 25, 49, tək yerdə dayananlar da tək rəqəmlərin kvadratıdır. Onda deyirəm, mən sual işarətində nə yazmalıyam? 8-in kubu. Bəs sal. 8-in kubu elədi neçə? 512. Aydınlı millət? 512 elədi. 38 də bizim qüvvətlə bağlı bir sualımız idi. Baxaq, gəlin 70-74-ə. O da qeyri aşkarla bağlı bir sualdır. Baxaq. 70-ə. Yetmişdə deyir 42, ulduz 18, bərabərdir 0-a. 19, ulduz 23, bərabərdir 8-ə. 74. 54, ulduz 18-i tapdır. Bu birinci sualımız, baxaq 74-ə. 8, 6, 30, 9, 11, 38, 11, 14, 17, sual işarət. İki asan tipli bir qeyri aşkar sualıdır. Bir də 92-ni yazın burada. 499, 32 bərabərdir 9. 628, 410, bərabərdir 7, 436, 10-u belə yazdıq. Bir də 100-cü suala baxaq. Hansınıza yazmışsınız?
sen 70'i. Ben yazdım 70'i. Buyur. 42 plus 18 eləyir 60. Sonra 6'ını vururum. 0'a eləyir 0. Bəs salam. Tam razı. Kız, ay 48 lira. 42 üstə gəl 18. Eləyir 60. Yaxşı deyirəm 60'dan 0 nətər alınar? Təbii ki də 6'ını 0'a vururam. Nəticədə alınar 0. Və yaxud da 19 üstə gəl 23. Topladıq. Elədi neçə? 42. Deyirəm 42'dən 8 necə alınar? 4'ü 2'ye vurar, alınar 8. Eyni şəkildə 74'dən 43'ü toplayarıq, alınar 117. Yaxşı, 117'dən 7 necə alınar? 1 vur, 1 vur, 7. Yəni, rəqəmlərini bir-birinə vuraraq, alınar 7. Onda deyirəm ki, 54'dən 18'in cəmi eləyər neçə? 2 oradan 6, 7, 72. 7'ni 2'ye vurarıq. Sual işarətimiz nə olar? 14. 70-ci sual aydındır. 70-ci sualınız. Bəli, mənim aydındır. Bəli, aydındır. Keçin 74-ə. 74 nisbətən, yəni bizim asad saydığımız bir qeyri-aşkar sualıdır. 8-dən 6-dan 30 alınıbdır. 9-dan 11-dən 38 alınıbdır. Məsələn, nəyə bilərəm? Məsələn, fikirəşin ki, görəsən mən 8-i nəyəsə vurub 6 ilə toplasam? Ya da 9'u nəyəsə vurub 11 ilə toplasam. Bu sadə qeyri-aşkarlarınız var idi. 2 ay üstə gəl 1, 3 ay üstə gəl 1. Nəyəsə vururuq? 3'ə vururuq. Ay, sağ ol. Deməli, birinci tərəfi 3'ə vururuq. Birinci tərəfi 3'ə vururuq. Yazdım 3, yazdıq 3. Deməli, 8'i 3'ə vurdum 24, üstə gəl 6 elədi 30. 9'u 3'ə vurdum 27, üstə gəl 38. 11'i 3'e vurdum, 33, üstə gəl 17 elədi 50. Deməli, 14'ü də 3'ə vuraram, 42. Üstə gəl 17'dən nəyə taparam? 59. Əgər düstur kimi yazmaq istəsək, bu bir A ədədi, bu da bir B ədədi olsa, 3A, üstə gəl B qaynası ilə taparıq. 92-ni saxlayaq istəyirsə, 100'ə baxaq birinci. 16 ilə 4'dən 8 necə tapdıq, məsələn? 4'ün kvadratı. 4, 4, 8. Tamamilə razıyam. Deməli, birinci hissənin kök altısını alır. Yəni, tutan bir A ədədi, bu da bir B ədədirsə, kök A üstə gəl B olmalıdır. Yəni, 16, 16 nəyə kvadratı? 4-dür. 4 ilə 4-ün cəmi elədi 8. 1 və 13-dən 14 alınıbdır. Fikirəşirəm, 1 nəyə kvadratıdır? Elə özünün. 1 ilə 13-ün cəmi də elədi 14. 36 nəyə kvadratı 6-nın? 6 ilə 28-in cəmi elədi 34. Deməli, 4 ilə 16-dadır. 4 nəyə kvadratıdır 2-nin? 2 ilə 16-nın da cəmi eləyəm necə? 18. Hətta yazım buradan. Kök altında 4 üstə gəl 16. O da eləyəm necə? 18. Bu da nisbətən asan tipli sualımız 92. Milyat 3 rəqəmli ədədlərdə hansı üsula qaçmağı? Rəqəmləri. O da rəqəmləri toplayır. Rəqəmləri toplayır, sonra da alınanları toplayır. Üçə bölmək olar. Üçə də bölmək olar. Görək hansı, görək ikisi də alınır, yoxsa mən üçə bölməni ağlıma gətirdim birbaşa. 4, 9, 9, 3, 2. Gəlin, buradan toplama işarəti yazın belə. Elə də 27-də, düzdür. Deməli, 27-nin üçə də bölməndə 9 alınlar. 2, 7-nin cəmi də 9 alınlar. Görək hamısının uyğundur mu bu variant? 6, 2, 8, 4, 1, 10. Elə bir 21 elədi də düz hesabladığıma görə. 21 elədi. Deyirəm ki, 21... Buyurun, Murat Məlim. Yəqin ki, bitiririk. Son 3 dəqiqəyə bitirsək olar. 3 dəqiqəlik vaxt verə bilərsiniz. Tamamdır, təşəkkür. Deməli, uşaqlar, 21-i 3-ə böldü elədi 7. Bu rəqəm toplama burada keçərli olmadı da düzdür. 2 ilə 1-in cəmi 7 eləmədi. Elə bir rəqəmlər toplayır. Eləcə də 3-ə bölür. Deməli, 8, 4, 2, 14, 18, 24, 27, 27-ni də 3-ə bölərik, alınan neçə? 9. Aydın oldu bu sualınız. Rəqəmləri toplayın çıxan. Aydın isə son sualınız 51-i yazaq və yekunlaşdıraq. Deməli, tez 51-ə baxaq. Mən yazana qədər siz də fikirləşin, bir yerdə eləyək. 49'u eləmişdik, çünki 49 tipli sualım. 51-ci sual. Belə bir şey yazıbdım.
Millet baxaq bir yerdə. Deməli, sual bizə deyir ki, 49-cu sualda deyirdi deyəsən 1-dən 7, orada da 1-dən 9-a qədər. İki, üç, dörd, beş, altı, yedi. Görsənirəm, oradan görsən. Deməli, bir, iki, üç, dörd, beş, altı, yedini qoyacağım burada yerinə və bu uyğunluqlarımız alınmalıdır. Öncə harayla başlayalım. Öncə bir tarazlıqda olanlarla başlayalım ki, yuxarıya çıxaq bir uyğunluq tapaq da. Deyirəm ki, bir dənə ürəyimiz beş dənə yumruya bərabərdir. Deməli, bunlara nə verəm? Hansı rəqəmləri verir? Beş, bir. Bir, razı. Ürəyimiz doldu 5. Ürəyi başqa yerdə görürəm, görmürəm. Deməli, 5-dən 1 getdi. 5-i də istifadə elədim, 1-i də istifadə elədim. Bunlar getdi. Gəldim ki, 2 dənə bu, nə bunladır? Bu yarım nəsə? 3-2. 3-2 deyərəm, razıyam. Qoy yazım buna hətta. 3-2-2-2, razıyam, qoya bilərəm. Amma fikir verin, mənim yumrum 1-dir. Düzdür, yumrum 1-ə bərabərdir. Mən gəlib buna da balaca bir rəqəm versəm, mənim axı bu ağır olmalıdır. Düzü, mən bunu ağır eləmək istəyirəmsin, çalışaram buna birazcık daha böyük rəqəmlər qoyum da yerinə, düzdür. Əgər mən buna 3, 2, 2, 3, 2 deməsəm, başqa nə deyə bilərəm buna? Bu bərabər. 6, 4. Tamamilə razıyım. Deməli, 6, 6, 4, 4, 4. Bitmişdir. Deməli, 6-nı da işlətdim, 4-ü də istifadə elədim, gəldim yerinə yazdım. Bura bir 6 yazdım. İndi fikirləşək görə 4-ü də istifadə elədim, 4-ü yazdım. 3 bıçaq başqa yerdə görürəm, görürəm. Məsələn. İndi deyirəm ki, millə, 6 ilə 1, bura elədi 7 kilo. Düzdür, bura 7 kilo tutalım ki. Bunu deyirəm, 7 kilodan az ola bilməsi üçün mən bunlara ancaq hansı rəqəmi verə bilərəm? 1-i də işlətmişəm işə. Nə qoyaram bura 7 kilodan az olsun deyə? 2 qoymaq olar, 6 eləyəcək. Bitmişdir. 2, 2, 2. Deməli, mən 2-ni də işlətdim. Onda gəlirəm ki, rom qaldı bir dənə, romu tapmalıyam, bir də 2 dənə kvadratı tapmalıyam. Deyirəm ki, roma bir dənə böyük rəqəm 7 qaldı, roma başqa rəqəm qalmadı ki, böyük rəqəm. Romunuz elə bir sən deyil. Mən sağam, sağam bu qədər. Bitti sual. Aydın oldu mu ilə? Yəni, burada sizin 3 dənə 2-ni də yoxlayıb tapa bilərdiniz ki, 3-2 alınmadı, ona görə 6-4 qoydum. Amma birbaşa 3-2-ni yoxlamadan, yəni saniyə etirmədən, nəyə görə 6-4 qoydumu buradan tuta bilərsiniz. Ağır eləməliyəm çünki buranı. Söhbəti də son uzatmadan, biraz dərsimiz də uzun çəkdim. Uşaqlar, inşallah ev tapşırımı qrupa yazacağım. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Sağ olun, Meymə. Sağ olun, Meymə. Sağ olun. Sağ olun.